Bu Eldəniz Səlimov onu 10 dəqiqə ses yazısı deyilən məsələlərdə müəyyən bir qırmızı xətti keçib siyasi. Orada yəni söhbət təkcə polisin söylməsindən getməyib. Azərbaycan Xalq Partiyasının sədri Pənah Hüseyin Kanal 13-ə verdiyi müsahibə zamanı həbs olunan millət vəkili Eldəniz Səlimovun həbsi səbəblərindən danışıb. Partiya sədri millət vəkilinin məlum polislə mübahisəsi zamanı Azərbaycanın yüksək siyasi elitası barədə təhqiramiz ifadələr işlətdiyi barədə məlumatının olduğunu, eləcə də Xaçmaz rayonunda baş vermiş ölüm hadisəsində Eldəniz Səlimovun adının hallandığını bildirib. Bir tərəfdən onun hərəkətlərində bir müdafiə olması bir şey də yoxdur. Xüsusən sonra faktlar ortalığa çıxdı ki, bu adam 10 ildən çoxdur ki, Xaçmazda həqiqətən xeyli adi vətəndaşlara qarşı, sahibkarlara qarşı, məsələn, bir nəfər danışırdı, Xural TV-də mən eşitdim. Anasının öldürülməsindən gedir, başqa bir şəxsi döyüb öldürüblər və ilaxır və s. və bu adamın da adı orada keçir. Hər halda belə görünür ki, bu öz himayədarlarının xamaba inadı çəkilir, orada daha çox. Və özünün imkanlarını demək çaşıb belə bir maraqlı bir ifadə var idi. Saytların birində mən oxudum bir məqalədə ki, birisi deyir, sürünənlər, sürünmək üçün yaralananlar zənn edəndə ki, onlar uçmağa, onlara uçurdurlar. Onda aydın məsələdir ki, o əvvəl-axır uzağa gedə bilmir. Həqiqətən o da hiss olundu. Amma çox xoşa gəlməz bir hal idi. Bu 2006-cı ildə Hüseyin Abdullayevin, Busxanın o vaxt ki, o başına torba keçirilməsindən sonra növbəti belə bir hadisə oldu və onsuz da elə bir ciddi nüfuzu avtoritet olmayan deputatlığa çox ciddi bir zərbə vurdu. Yəni, əslində, onsuz da deputatlar, bəzən mən baxıram, deputatlar, indi mən də deputat olmuşam 2005-2010-cu illərdə, ən səlahiyyətsiz və ən, belə deyək ki, məzlum bir. Onlar da əslində məmur kimi fəaliyyət göstərirlər deputatlıqdan daha çox. Ən məzlum və səlahiyyətsiz bir demək zümrədir. Amma məmurdur, amma və onların bəziləri ki, o şəhərlərindən bəziləri ki, qudurğanlıq edir, onlar deputat olduğuna görə eləmir. Nə, qırmızı xətti keçirmək. Yox, yox, deputatlar, onların ya özlərinin böyük pulu var, ya arxası var, ya himayədarı var. Deputatlıq elə bir o cür, üzr istəyirəm ifadəmə görə, belə deyək ki, lotluq eləməyə imkan verən elə bir status deyək.